Salam, hər vaxtınız xeyir olsun. Yeni gündə, yeni vlogla xoş gördük hər birinizə. Bu gün nələr etdim, nələr hazırladım, bir qismini çəkiliş edib sizlər üçün paylaşım edirəm. İlk öncə bazarlıq olunmuşdu. Bazarlığı yerləşdirəcəm, sonra keçəcəm ev işlərini görməyə. Thank you.
İşlərimi bitirdim. İndi isə bu gün həm paxlava, həm də şəkər qura hazırlayacağıq. Onun üçün mən də çəkiş etdim. Hərəsindən bir az da çəkiş edib sizlər üçün paylaşım edirəm. Paxlavasının içərisindən ləpəsini əl aparatından keçirdirəm. Əl aparatından keçirdikdən sonra şəkər tozu, hil, bir də vanil əlavə edib qarışdıracağam. Bir də şəkər tozu əlavə edib qarışdıracağam. Sonra qoyacağım bir kənara, paxlavanın xəmirini yoğuracağım. Paxlavanın xəmiri üçün 1 kg 1 stəkan əskik mən un götürmüşəm. Üzərinə 2 ədəd yumurta, 1 çay qaşığı dolu maya, 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığının yarısı duz, təxmini 50 qram əritdiyim yağ, bir də süd. Südün üzərinə biraz da su əlavə etmişdim. Belə vanil də əlavə etmişdim xəmirinə. Belə xəmiri artıq mayalandı, bir-bir yayıram. Ən alt qatını biraz da qalın yaydım. Sonra isə orta qatlarını belə qalın yaymayacağam, nazik yayıb bir-bir hazırlayacağam. Yəni çəkiliş edə bildiyim qədərini çəkiliş edib paylaşdım. Yəni əlimdə işim olduğu üçün çox da çəkiliş edib paylaşa bilmədim. Hərəsindən bir hissəsini belə çəkiliş etmişəm. Sizlərə xoş diləmələr olsun.
Və paxlavanı hazırlayıb bitirdikdən sonra şəkərburanın xəmirini də yoğurdum, hazırladım. 1 kiloqram unun şəkərburasını hazırladım. 1 kiloqram unun şəkər xəmirindən təxmini 42-43 ədəd şəkərbura alındı. Mən ölçü ilə edirəm. Onda şəkərburalar eyni ölçüdə çıxır deyə, yəni alınır. Onun üçün ölçü ilə edirəm. 40 qram ölçüsünü edirəm, şəkərburanın kündəsini 40 qram edirəm. Belə, şəkərburalar da artıq hazırdır. Videonu izlədinizsə, izləyib bəyəndinizsə, bəyəni işarəsi qoyub dəstək olmağı unutmayın. Sizin hər bir bəyəniniz, dəstəyiniz mənim videolarımın önə çıxmağında böyük əhəmiyyət daşıyır. Bunun üçün öncədən hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın, gələn videolarda görüşmək üzrə.